Yuxuda limon görmək birisini qınamaq, məzəmmət etməkdir. Yuxuda görülən limon sarıdırsa və röya sahibi tərəfindən həmin limon yeyilmişdirsə, bu yuxu əmlakı, var-dövləti ifadə edir. Yuxuda yaşıl limon görmək, sarı limon görməkdən daha xeyirliyə yozulur. Yuxuda birisi başqasına limon verərsə, limon verən alanı qınayacaq, utandıracaq. Yuxuda limon ağacı görmək var dövləti və xeyirxahlığı ilə məşhur, lakin nəfsində tədbirlərində doğru olmayan qadına yozulur.